Stadium Sao Junario arenasından hər kəs salamlayır. Xoş gördük sizləri. Bu gün Atletico Madrid, Real Madrid, Super Kubo. Bəli, böyük hazırlıqlar olub oyuna görə. Görək oyunumuz necə keçəcək, nə həyəcanlar bizi gözləyəcək. Bəli, bəli. Bəli, oyunçular arenaya dəvət olundular. Real Madrid azarkeşləri, Atletico Madrid azarkeşləri. Qoşublar. Oyuna hazırlıqlar gedir. Tribunada azarkeşlər coşur. Atletico Madridin taktik sxemlər düzülüşü. Griezmann, gözlər onun üzərindədir. Bəli, Real Madridin taktik sxemlər düzülüşü. Nədənsə bugün Beyli biz ilk 11-likdə görmürük. Bu strateji ola bilər. Bəli, baş məşqçinin strateji qərarları olacaq. Məncə bu oyun çox həyəcanlı keçməlidir. Bəli. Və hakim şişə bombanın startı ilə oyun başlayır. Gabi. Benzema. Juanfran müdaxilə eləyir. Ronaldo. Oy, Ronaldo təsir kəri gəldi. Golkipermiz yerində. Bəli. Bəli, tələsmədən gəlir hücuma Ronaldo. Nə fikirləşir bunlar belə? Çox təhlükəli. Küncdən zərbə. İlk küncdən zərbə cross yerinə yetirəcək. Toniko. Ötürməsini eləyir. Zərbəsi. Top qapıdan azacıq yan keçdi. Geri dəqiqliyi var. Atletico Madridin pərəstişkarları coşurlar. Bəli. Çox həyəcanlı oldular, bir anlıq. Yan oblaq. Oblaq. Hələsmir. Ötürməsini elədi. Prismar. Isco. Poke. Filip Luis. Oyo. Yeni dəqiq pası Filip Luisdən. Poke. Gabi. Filip Luis ilə oynayır. Sərt oynadı Real Madrid oyunçuları. Oy, Daniel Carvajal. Okey. Səhv başlayır. Benzema. Benzema. Masolda ötürmək İsko'ya doğru. İsko, Filipe Luis'ka bağlayır. Çox səhv elədi orada və bəli, bu olmalıydı əslində. Çox sərt oynayır Real Madrid oyunçuları. Kişi bomba sarı vərəqəsini göstərir. Benzema'ya. Ross yenidən küncdən zərbəni yerinə yetirir. Yağış başladı arenada. Ötürməsi. Oy. Isco zərbə indirə bilmir. Isco Modric oynayır. Griezmann. Uzaqlaşdırın. Benzema. Aman tanrım. Andre Correa. Benzema. Vitola'ya doğru ötürmə. Nacho. Çox sərt bir. Müdaxilə. Okey. Vitolo. Leonier, Filip Luis. Vitolo çıxır topa. Vitolo, Nacho. Nacho müdaxilə elədi. Filip Luis görək ötürməsi. Real Madrid oyunçuları mərkəzdən başlayır. Nacho. Modric. Sergio Ramos. Isco. Poke topu aldı. Isco. Yenidən Isco'da tutub. Godin.
Oy oy oy. Qeyri dəqiq bir pas. Isco. Ötürəsəli Ronaldo'nun zərbəsi o blok yerində. Bəli, gözəl gəlir Real Madrid oyunçuları. Nə baş verdi burada? Sərt müdaxilə. Bəli, hakim çox həssasdır. Qərarları çox sərtdir həqiqətən. Savic. Juan Fran oynayır. Savic. Godin. Güzel ötürmə Filip Luisə. Vitolo. Hələsli Vitolo. Griezmann. Yerlə zərbəsi. Navas. Navası çaşdırmaq olmaz. Marcelo. Isco. Benzema. Godin söktü aldı topu. Godin. Isco. Bəli, yenidən sərt müdaxilə. Real Madrid oyunçuları həqiqətən çox sərt oynayırlar bu gün. Vitolo zərbəsi. Gözlənilməz anda. Bəli. Atletico Madriddən hər şey gözləmək olar. Azacıq dəqiqlik çatmadı. Navas. Uzun ötürmə eləyəcək. Bəli, uzun ötürmə ilə oyuna başlayır. Juan Fran. Selo'dan top keçmir. Modric. Ronaldo. Savic topu söktü aldı. Savic. Oyo. Savic. Ötürməsi nedir? Oyo. Oyundan kənar vəziyyət. Bəli. Hakimlər düzgün qərarları seçilirlər. Bəli, həqiqətən də çox yerində qərar idi. Nöqtə atışı demək olar. Bəli. Selo. Selo'dan uzun ötürmə. Benzema. Ronaldo. Ronaldo. Isco. Savic. Juan Fran ötürməsi nədir? Andre Correa. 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 Gedir özü. Okey. Griezmann. Griezmann. Aman tanrım. Vitor. Real Madrid yenidən mərkəzdən başlayır. 2-0 hesabı ilə Atletico Madrid irəlidədir. Gabi Vitola ilə oynayır. Vitolo. Vitolo. Nacho-dan keçmək biraz çətindir Vitolo. Oyo. Həqiqətən Nacho seçilir müdafiədə. Ronaldo. Cristiano Ronaldo. Benzema. Benzema zərbəsi oblak yerində. Çətinlik çəkmədən topu seyv elədi oblak. Godin. Okay. Gabi. Vitolo. Vitolo. 50 dəqiqə götürmə. Daniel Carvajal Nacho ilə oynayır. Nacho, Sergio Ramos. Ronaldo. Isco. Ronaldo, Benzema. Təhlükə, təhlükə. Zərbə. Bak yerində. Kürsdən zərbə. Real Madrid artıq əsəbləşir hücumlarda. Ross yenidən küncdən zərbəni yerinə yetirəcək. Uzun ötürmə. Benzema zərbəsi. Casemiro yenidən zərbəni yerinə yetirə bilmir. Aman tanrım, təhlükəli gəlir. Gözəl ötürmə crossdan Benzema dirəyə tuşlandı topu. Casemiro yenidən zərbəni yerinə yetirə bilmədi. Bəli. Oblak. Uzun ötürmə olacaq oblakda. Ötürmə. Sergio Ramos. Nacho. Kroos. Ronaldo. Savic topu alır. Ötürməsi. Andre Correa. Correa özü irəliləyir. Ötürmə Correa'dan Griezmann. Nacho'dan çətindir topu almaq. Nacho topu kəsir. Marcelo. Və ilk hissəmiz başa çatdı.
mükəmməl oyun keçdi mən biləni. Həqiqətən də Atletico Madrid oyuna dominantlıq elədi. Əsr sözün mənasında açıq-aşkar üstünlüyü var. Bəli, Real Madrid də bu arada heç də zəif oynamır. Mükəmməl ataqların gördük. Amma hesab onu göstərmir. Bəli, hesabda 2-0 hesabı ilə Atletico Madrid irəlidədir. Görək, ikinci hissədə bizi nələr gözləyir? Gözünüzü ekranlardan ayırmayın. İkinci hissədə görüşənədir. Bəli, ikinci hissə başlayır. Soyuq içəcəyinizi və yerinizi rahatlayın. Mükəmməl oyuna şahid olacaqsınız. Bəli. Benzema, Filip Luis topu aldı. Daniel Carvajal. Oblak topu aldı. Ötürmə dərhal başlayır, tələsir. Qeyli dəqiq ötürmə. Maso, Daniel Carvajal. Gabi topu kəsir. Vitolo. Griezmann gördü. Antoine Griezmann. Sergio Ramos topu aldı. Isco. Benzema. Godin. Yaşlıdır. Özəl ötürmə. Vitolo. Ötürməsi nedir? Griezmann'ın zərbəsi inabası yerində. Savic. Jimenez. Kokey oynadı. Jimenez. Juan Fran. Ötürmə. Oyo. Nacho topu kəsir. Toni Kroos. Benzema'ya doğru. Benzema. Tanrım təhlükə və sərt oyun, bəli, çox sərt oyun oldu. İskoya sarı vərəqə hakimdən. Şişi bomba bu gün bağışlamır. Bəli, məncə düzgün qərarlar verməklə mükəlləfdir bu gün həqiqətən. Bəli, görək, Oblak. Uzun ötürmə eləyəcək Oblak. Ötürmə. Oy, Nato. Ros. Kroos ötürmə elədi İskoya, Ronaldo, Marcelo 11 ildə artıq Fluminense-dən Real Madrid-ə transfer olur. Zərbə də indirdi hətta. Çox mükəmməldir, öz mövqeyinin dəyişilməz oyuncusudur. Bəli, universal oyuncusudur, hər tərəfdə iştirak eləməyə bacarır. Modric, Casemiro ilə oynayır. Ronaldo! Zərbə, Oblak yerində. Təhlükəli zərbə idi. Məncə bu dəqiqələrdə bir gol olacaq. Bəli. Üçüncüdən zərbə Toni Kroos. Topun önündə dayanıb ötürmə edəcək. Ötürməsi. Hesab 2-1, Atletico Madrid oyuna başlayır. Görək Real Madrid comeback edə biləcək. Juan Fran. Oyun, çobud səhv Juan Fran. Bəli, çobud səhv Ronaldo. Ronaldo'nu saxlamaq lazımdır. Benzema! Oblak səhvə yol verirdi. Vaxtından əvvəl çıxdı. Olmaz belə. Torne. Toni Kroos yenidən. Topun önündədir. Ötürmə edəcək. Ötürmə. Oy. Yaxşı ki. Marcelo. Antonio, bu nədir? Zərbə dalıcı zərbə. Toni Kroos. Çox əsəbləşib Real Madrid oyuncuları. Bombardıman eləyir Real Madrid. Marcelo'nun zərbəsi dalıcı da Toni Kroos azacıq dəqiqlik çatmadı. Oblak. Uzun ötürmə ilə başlayır Oblak. Griezmann. Modric. Sergio Ramos. Modric. Ronaldo. Ronaldo birini keçdi. Benzema ötürmə. Oblak. Oblak nə yapmaq istiyorsun abi? Sərt gəlir. Bəli. Saxlamaq mümkün deyil həqiqətən də. Atletico müdafiəsi məhv olub demək olar. Və
Yenidən Oblak topu oyuna daxil edəcək. Uzun ötürmə. Lesman çata bilmir topa. Modric, İsko, Benzema, Ronaldo. Ronaldo! Penalti! Penalti! Bu nə bir oyundu? Şişə bomba. Bəli, məncə düzgün qərardır. Sərt, indi... Məncə oyuncu özün yerə bıraxmışdı, burada karta da ehtiyac yox uydu. Qarşıya da sarıq vərəqə. Bəli, həqiqətən mən haqsızlıq olduğunu düşünürəm. Baxaq bir daha. Benzema özün həqiqətən də qapıçının üstünə bıraxdı. Yəni qapıçı burada nə etməli idi? Uzanıb Benzemanı gözləyən deyildi. Gözlə bir qurtarış qapıçı Oblakdan! Ronaldo vura bilmir. Gözlənilməz bir şey. Gözlənilməz bir şey. Oblak özün sübut elətdirdi baş məşqçiyə. Həqiqətən də. Atletico Madrid. Prizma. Antoine Griezmann, ötürmə! Kümdən zərbə! Bəli, müdafiədən top çıxdı. Okey, topu oyuna daxil edəcək. Ötürməsi! Daniel Carvajal, heç kim yoxdur orada. Heç kim yoxdur, Atletico Madrid artıq gol vurmaq istəmir nədənsə. Ronaldo! Godin! Benzemaya qarşı! Godin! Benzema birini çətirək! Bəli, bu dəfə Atletico Madrid məyusçasına mərkəzdən başlayır. Juan Fran. 2-2 oldu hesab həqiqətən də gözlənilməz. Bəli, inanılmaz oldu. Griezmannın səhvi. Hara pas atırsan Griezmann? Sərt müdaxilə var idi orada. Griezmannın məncə bir günahı yox idi. Nacho həqiqətən də heyvancasına ayağına hücum elədi. Bəli, topu buraxmaq istəmir Nacho. Qırmızılıq bir epizoda Haşim kart verməməsi həqiqətən də çox qəribədir. Okey, cərmə zərbəsini yerinə yetirəcək. Təhlükəli ola bilər. Zərbə! Okey! Bəli, alınmır. Navas topu oyuna daxil etməyi düşünür. Uzun ötürmə. Ronaldo topu kəsir. Andre Correa ötürməsi. Ötürmə, Griezmann boşdur. Griezmannın zərbə olacaq. Zərbə. Kokinin zərbəsi. Navas yenidən yerində. Gözəl keçmişdi Griezmann. Sotun təkrarını izləyirik. Bəli. Orada pas atmaq lazım idi. Tələsli oyuncular. Navas hirsin nümayiş elətdirir. Koke. Küncdən zərbəni yerinə yetirəcək. Ötürmə. Qabi topa çatmır. Vitolo. Vitolo ötürmə etmək lazımdır. Vitolo. Vitolo da olub bu sanki. Filip Luis. Qabi. Qabi imkan vermir. Casemiro. Ronaldo. Uzun ötürmə. Filip Luis. Qabi ilə oynayır. Qabi. Vitolo. Griezmann bilmir hara atır. Marcelo ilə oynayır Griezmann. Ronaldo. Atletico Madrid orta soyuqqanlı olmalıdır. Ronaldo, İsko. Ronaldo yenidən Koke topu kəsir. Ötürmə, Gavi ilə oynayır. 7 dəqiq pas. Benzema, Godin kəsdi. Gavi, uzun ötürmə. Vitolo. Griezmann ilə oynayır. Yenidən qaytardı topu. Vitolo! Alınmır. Benzema. Benzema. Filip Luis. Sata bilmir. Oy. Oblak yerində.
Uzun oturma o vaxta. 89-cu dəqiqə. André Correa. Juan Fran. Griezmann. Messi. Aman tanrım. Hakim start fitini səsləndirdi, Atletico Madrid qələbə qazandı, kubok gəlir, kubok. Bəli, mükəmməl oyunun şahidi olduq, səsə gəl dostum TV-də. Bəli, dərhal oyun başlayan kimi hakim oyunu bitirdi. Kuboku qaldıracaqları başlar üzərinə, bu onların tam haqqıdır, gözəl qələbə. Bəli, çox əziyyət çəkdi hər iki komanda. Amma təbii ki, Atletico Madrid mükəmməl oyunu ilə oyunu apardı. Bəli. Siz oyuncuların kubokları şəkil çəkdirmələrini görürsünüz. Təbrik edirik Atletico Madrid azarkeşlərini. Bəli, Real Madrid də amma çox əzimkar oyun göstərdi həqiqətən də. 89-cu dəqiqədə vurdu Atletico Madrid qolu. Təbrik edirik, Real Madrid azarkeşlərini təbrik edirik. Çox gözəl bir oyun idi. Bəli, növbəti videolarımızda görüşmək ümidi ilə. Sağ olun dostlar. Sağlıqla qalın. Thank you.